hamısı korrupsiya ilə məşğuldur ona görə. Korrupsiya, yeyinti, yəni bu qədər pul ayrılmışdı bu yola, onlar o ayrılan pul yola istifadə eləmədilər. Hal-hazırda biz Sabunçu vağzalından üzü Ramani kəndinə gedən yoldayıq. Bu yol bir müddət öncə, yəni 4 ay bundan öncə istismara verildi. Ancaq istismara verilməyə baxmayaraq bu yolda ciddi problemlər yaşanmaqdadır. Yəni çox yerdə demək olar ki, bu yolun palçığın üzərindən asfalt vuruldu. Nəticə etibarilə, bax, birinci kilometrdə, yəni Sabunçu vağzalından üzü Ramaniyə gedərkən, birinci kilometrdə yerləşən bu yolda, gördüyünüz bu yolda, neft kəməri, deməli, zədələnibmiş və ora ağaçdan çüyü vuraraq, həmin xəttin üzərini bağlayıblar və asfalt çəkmişlər. Amma gördüyünüz kimi, həmin, deməli, çüyü vurduqları yerdən xətt zədələnib və neft hal-hazırda bax bu şəkildə çöllərə axır. Bax görürsüz. Bax bu neftdir. Və bu neftin çöllərə axması onun göstəricisidir ki, burdakı yəni əsaslı təmir olunmuyor. Yox. Üzərindən yəni asfaltı çəkiblər və çıxıb gediblər. Bir müddətdən sonra bax bu yol dağılacaqdır. Gəldilər, çəkdilər yolları, birincisi daraltdılar. Bu yəni nəqliyyat yolu deyil. Çox ensizdir. Bu yolu təmir eləməmiş. Yolu asfaltı çəkdilər. Bir ay deyil o təzədən o vəziyyətə düşüb. Siz düz qeyd elədiniz ki, o Ulu Öndərin üzünə çəkdiyi neftdir. Siz yəni məmurlar nəyə görə Ulu Öndərin üzünə çəkdiyi bu neftə belə bir hörmətsizlik edir məmurlarınız? Hamısı korrupsiya ilə məşğuldur ona görə. Korrupsiya, yeyinti, yəni bu qədər pul ayrılmışdı bu yola, onlar o ayrılan pul yola istifadə eləmədilər. Yeyintidir, hamısı yeyintidir. Yəni mən gözümlə gördüm ki, onlar nə qədər məhlələrə asfalt satdılar. Asfaltı satdılar, gidilər, yəni lazımınca bura işlətmədilər. Oranı əvvəl təmir edib, sonra çəkilməli idi yol. Təmir olunmamış o yol çəkilməməli idi. Təmir olunmamış, çəkdilər tez bazar. Ki Ulu Öndər gələcək, keçəcək bu yoldan, ondan sonra nə olar, olar da cəmaat nə başına çarə qılsın. Bəs bu asfaltın üstündən deyir, çox yerdə palçığın üstündən asfalt vururlar. Bəli, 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 elədi. Çox yerdən palçığın üstündən də asfalt vurdular, getdi. Dediyim kimi, satdılar, məhlələrə satdılar asfaltları. Məhlələrə satdılar. Asfaltın yeyinti də, yenə deyirəm ki, Azər yolun korrupsiya ilə məşğul olması bundan sonra göstərir. Bəli, bəli. Bu yerdə Azərbaycan sədaqçıları var. Məhkəmə işçi kimi sokara zəng elədim, qaynar xətlərə zəng elədim, müraciət elədim, bələdiyyəyə zəng elədim dedim, icra nümayəndəliyinə zəng elədim dedim. Yəni bunlar onlara aiddir, onlar baxmalıdır, məşğul olmalıdır. Heç kim də baxmır.